değil ki güneş bura erge. Yara değil merhem çeken çirge. Dağ çekilen milyonlardan biriyem. Kime atım, kime deyim bu derdi. Başım üstə bayrak etdim haqqımı. Güllə ilə sındırdılar şaqqımı. Haqlı çıxdı ədəbiyyat satqını. Kimə atım, kimə deyim bu dərdi. Kim unudar 20-si yanvarı? Əbədlik milyon qəlbin qubarı. 160 il vətən yarı, bir yarı. Kimə atım, kimə deyim bu dərdi. İsmim 783, ey əziz şəhidim, şahına qurban, vətən torpağımda, qanım tökürəm, o yelə, o yulda, canına qurban. Şəhidlər heç zaman ölməkdirlər, vuruşlar sona da dönməkdirlər. Sizi döydən enən, mələh bildirəm. Müqəddəs şayına adına qurban. Vətən yolunda qurbandır oğul, oğul vətənə qurban doğulur. Gör necə qəribə doğulmuşuq biz, bir vətənimiz, bir ürəyimiz. Ürəkdə qüdrətə, hikmətə bir bax, vətən havası ilə döyünər ancaq. İzin ver, gözünün yaşını sileyim. Bir daha ağlama şəhid anası, tökmə yanaqlarından göz yaşlarını. Qəlbimi dağlama şəhid anası. Şəhid məzarları pildi, ocaqdı, vətən torpağında yanan çıraqdı. Şəhidlər ölməyib, dirili, sağdı. Ağlama, ağlama şəhid anası, ona yaxsaqlama şəhid anası. Qoparmayın şəhid adlı yarama, düşmənlər duymasın bu fəryadıma. Bilmirəm, sevinim, ya ağlayım mı? Adım tarixlərə yazdı şəhidlər, haqqın dəryasına qalxdı şəhidlər. Ana, saçım səhsdən ağartma, gəlib gedənlərdən oğlun sorma. Qara bəxtim deyib, yanma, alışma. Adım tarixlərə yazdı şəhidlər. Kimə son seçir, kimə əvvəliyir? Sən deyiləsin seç, üzün ağ olsun. Gəlin mübarizin, qoy peykəlin. Altını yazaq ki, vətən sağ olsun. Bir deyiləyicik, gəlməz dünyaya. Düşmən ürəyində dağdır mübariz. Quranda ayə var, şəhidlər ölməz. Deyin elmə, sağdır mübariz. Məndən sağ kimin ki, harasa sən? Tönkədən dəşkən ölkədənəm mən. Allaha and olsun ki, fərx edirəm ki, mübariz yaşayan ölkədənəm. Qatil cüləsinə qurban gedərkən, gözünü sabaha dişdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Şahidi şerberimiz.
demek? Anadır her şeyi öz vatanı. Bekler şunasın sırrı onu. Sözüdür çün dolan kanım oğlum. Bu benim sevgili kanım oğlum. Saklarım gözler üstünde onu ben. Ölerim elden eğer geçse vatan. Vatan sevmeyen insan olmaz. Olsa da o şahtır zavrum.